Vətə müharibəsi zamanı Niderland parlamentindəki müzakirələrdə müxtəlif partiyalar Azərbaycana qarşı qərəzli mövqeyi nümayiş elətdirdikləri halda Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsini istəyən 44 gün ərzində bir neçə dəfə parlamentin iclaslarındakı çıxışlarında Ermənistanın 30 ilə yaxın qanunsuz və beynəlxalq hüquqa zidd olaraq Azərbaycana aid əraziləri işğal altında saxladığını bildirən DENK partiyasının deputatı Tunahan Kuzuya Azərbaycan Respublikası diasporla iş üzrə Dövlət Komitəsi tərəfindən təşəkkürnamə verildi. Mükafatı deputata Azərbaycan Respublikasının Niderland Krallığındakı fövqəladə və səlahiyyətli səfiri Fikrət Axundov təqdim etdi. Sizin Azərbaycanın haqq sözünü çatdırırsınız parlamentdə, ədalətli olduğunuza görə. Səfir Tunahan Kuzuya Azərbaycanın haqq savaşında ədalətli çıxışlarına görə Azərbaycan diasporasının təşəkkürünü çatdırdı. Azərbaycanın haqq səsini çatdırmış parlamentdə və sizə, hər üçünüzə növbəti parlament seçkilərinə uğurlar arz edirik. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Hani belə bir plaket almaq bu komissiyondan beni gerçekten duygulandırdı. Təşəkkür ediyorum Fuad Bey'e, buradaki yaşayan Azərbaycan diasporasına, Azərbaycandakı yetkililərə. Hani bizim buradaki çabamızı göz ardı etmemişler. Onlar da görmüşler. Buna layık gördükleri için gururluyum. Teşekkür ediyorum. Tunahan Kuzu bundan sonra da Azərbaycan dövlətinin və ümumiyyətlə hər zaman haqlının yanında olacağını bildirərək beynəlxalq hüququn bərpası yolunda mübarizəsini davam etdirəcəyini qeyd etdi. Xatirə Sərdar qızı, Real Televiziyasının Avropa Bürosu.